Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm on əhl-i beyti əsabləm üzərin olsun. Uca Allahdır bizi, ailəmizi, əvadlarımızı qorusun. Bu gözəl vətənimizi qorusun. Amin. Həsən Ərbasının gözəl bir sözü var. Yawma wa laylatan. 2 gün, 2 gecə. Subhanallah. Hansı ki, Allahın yaratdıqları belə 2 gecə, 2 gün haqqında düşünməyiblər. Laylatun O gece ki tabit me ahli'l-qubur. Qəbr sanını əhli ilə yatacaqsan. Subhanallah. Vələm tabit qabla halayla. Ondan əvvəl belə bir gecən olmamışdı, gecələməmişdi. Kimlərlə gecələyəcəksən o gecə ki qəbrə qoyulduğunda qəbr əhli ilə subhanallah. Lə iləh illallah. Əmanətlərlə baş başa qalacaqsan. Başqa bir dünya. Və leylatun o gecə ki səbihatuha yawmı qiyama. Onun səhəri qiyamət günü qopacaq. Lə iləh illallah qalqacaksan Allah hesab verməyə. Və yəmun yətikəl bəşir minəllah təala. O gün ki, Allah tərəfindən sənə müjdə gələcək gün. Hansı gün? Qiyamət gününə söhbət. İmmə iləl cənnə aw ilənnar. Ya cənnət əhl olacaqsan, ya cəhənnəm əhli. Get cənnətə və ya cəhənnəmə. Allah qorusun. Və yəmun o gün ki, tutə kitabukə. Sənin əmal dəftərin sənə veriləcək. Ya sağ əlindən, ya da sol əlindən. İki gecə, iki gün. Həqiqətən nədir? dəhşəttir subhanallah. Mömin hər zaman bu barədə düşünməlidir, Allahdan qorxmalıdır, Allaha hyalvarmalıdır. Uca Allah təala sonumuzu gözəl eləsin. Uca Allah ata bizi, ailəmizi, övradlarımızı qorusun. Bu gözəl vətənimizi qorusun. Uca Allah təala ölkəmizə qarşı şər istəyənlər öz şərlərində məhv eilsin. Uca Allah ata dualarımızı qəbul eləsin. Sıxıntılarımızdan qaldırsın. Uca Allah təala əskərlərimizi qorusun. Amin.